Milli Gahraman Mübariz İbrahimov'un öz kanı ile yazdığı Gahramanlık Dastanının 10 ile tamam olur. Torpaq uğrunda ölən varsa vətəndir. Nədir vətən? Doğma diyar, ana yurd. Babaların, dedələrin, uluların mirası. 100 illər, minillər boyu öz övladlarının qanı ilə yoğrulan torpaqdır vətən. Əsrlər boyu ata-babalarımız vətən uğrunda döyüşüb onu qoruyublar. Qanlarını, canlarını bu torpaqdan əsirgəməyiblər. Bu mübarizə hələ də davam edir. Mübarizlərimiz ululardan bizə miras qalmış bu yurd üçün hələ də qan axıdır, can verirlər. Bu gün o mübarizlərimizdən birinin, mübariz İbrahimovun şəhid olmasından 10 il ötür. Biz 10 il bundan əvvəl, yəni 18 iyun 2010-cu il tarixində gecə saatlarında mübariz İbrahimov iki ordu arasındakı minalanmış sahəni keçib və düşmənin çox sayda əsgər və zabitini məhv edib. Bundan sonra düşmənin silah-sursatını ələ keçirən mübariz səhərə qədər onlarla tək döyüşüb və səhərə yaxın qeyri-bərabər döyüşdə mübariz İbrahimov qəhrəmancasına şəhid olub. Öz təbirincə desək, vətənin dar günündə ürəyi dözməyən mübariz, Allah xatir bunu etməli idi və etdi də. Mübariz İbrahimov həqiqə hərbi xidməti bitirdikdən sonra könüllü şəkildə yenidən orus ustalarına qayıdır. Ehtiyat tərbiyə istələrdən birində xidmət edən mübariz ərizə yazaraq yerinin on xəttdə yerləşən dölmələrin birinə dəyişdirilməsini xahiş edir. İstəyinə nail olan gənc Gizir təxminən 1 il burda xidmət edir. Onun o xəttə gəlməyi də təsadüf değildi. Gizir İbrahimovu bura gətirən vətən sevdici idi. Zə ilə bu sevici də onu daha irəli işğal altında olan torpaqlarımıza apardı. Mübarizın yazdığı tarixin 10-cu ili tamam olur. Yüz illər keçsə belə unudulmayacaq bu tarixin yazarına bu günlə ziyarətçiləri baş çəkir. Allah rəhmet eləsin. Şəhid Mübariz bizim müasir Azərbaycanın müvaris simvollarından bir neçəsidir. Mənim elə gəldiyə ki, hər bir Azərbaycan vətəndaşının borcudur ki, hər il Şəhid Mübarizi ziyarət edəs. Özami Mezar'da, şehit Donu'nda ziyaret edilende gelip kahramanımıza ziyaret edip gidiyorum. 22 yaşında bir dastan yazdı Mübariz. Teksi ülkemizde yok. Başka diyarlarda da dillerde gezen bir dastan. Öyle böyle değil ya. Yemin ediyorum Mübariz ya. Yemin ediyorum sana. Helal olsun yani. Mübariz kim abi? Mübariz'i bilmiyor musun oğlum? Yok. Ya, oğlum hakikaten caizsin ya. Bak şaka yapmıyorum, cidden caizsin ya. Mübariz İbrahimov ya, nasıl bilmezsin ya? Adam Azerbaycan'ın kahramanı lan. Kahraman? Nasıl kahraman abi? Bu rahmetli sınır karakolunda tamam mı? Hı. Aynı bizimkiler gibi. Bir gün kafası atıyor. Tek başına yekten çıkıyor oğlum. Gidiyor düşmanın arasına sızıyor. Karakolu esir alıyor tek başına. Şehit olana kadar 50 kişiyi indirmiş lan. Dile kolay lan. Adam harbi efsane oğlum. Kahraman lan. Mübariz İbrahimov be. Ve hey! Vay be. Vay ki ne vay. Dillere dastan olan bu kahramanlık salnamesi hem de filmlere mövzu oldu. Bir sabah komutanları Mübariz'in babasını aradı. Oğullarının firar ettiğini düşünüyorlardı. Mübariz'in babası dedi ki eğer oğlum orada değilse sınıra düşmanın olduğu tarafa bakın. Mübariz o gece tek başına bir Ermeni sınır karakolunu bastı. Cephaneli'yi ele geçirdi ve oradaki silahlarla sabaha kadar savaştı. Azerbaycanlılar şehidin naaşını ancak iki ay sonra alabildi. Ve hala elleri bağlıydı. olan adamın cesedindən bile qorqumuşlar be. Mübariz İbrahimov. İşte o mübariz İbrahimov. Bəli, Mübariz İbrahimov. Bax o mübarizdir. 120 il bundan qabaq öz qanı ilə tarix yazan mübariz Azərbaycanın bu gününə hədləcəyinə bir mübarizli simvoluna çevrildi.